22-ci sualda verilən ifadəyə əsasən bizdən ABC cəmini soruşur. İlk öncə parabolanın təpənöqlərinin qurulması qaydasını yadımıza salsaq, ilk bərabərdir A vurulsun x çıxılsın x1, x çıxılsın x2. Burada bizdə x1 və x2'lər var və kəsdiyi nöqtədə C-yə bərabərdir. C -3'dür. Bəs ifadəni necə tapa bilərik? Bu ifadənin qurulması zamanı y-i C-yə bərabər edib, x-i 0-a bərabər edib a-nı tapa bilərik. Yəni a-nı tapmaq üçün y-i C-yə, x-i də 0-a bərabər etməliyik. Y C-dirsə, deməli, -3 bərabərdir a vurulsun x çıxılsın. Bizim x1'imiz -1'dir. Vurulsun x çıxılsın. Bizim x2'miz 3'dür. Alınan nəticə -3 bərabərdir a vurulsun x plus 1, x minus 3. Və dedik, x-ların yerinə 0 yazmaq olar. -3 bərabərdir a vurulsun 0 plus 1, 0 minus 3. Burada -3 bərabər olur nəyə? 1a -3a-ya. Buradan a-nı biz tapırıq 1. Əgər a 1-dirsə, gətirib yerinə yazsaq, o zaman y bərabərdir 1 vurulsun x çıxılsın artıq üstə gəlsin 1, x çıxılsın 3. Buradan yekun olaraq deməli fx bərabərdir. Vurub atacaq, nə olacaq? X kvadrat çıxılsın 3x plus x minus 3. En yekunda x bərabər, fx bərabər x kvadrat minus 2x minus 3. Bizim parabolamız bu şəkildədir. A-nın qiyməti 1'dir, B-nin qiyməti -2'dir, C-nin qiyməti -3'dür. Bunların cəmi bizdə verəcək, deməli 1 çıxılsın 2 çıxılsın 3. Bu da verəcək -4.